The efforts of the OSCE Minsk Group and on December 7, under the auspices of the ABA Congress, the Helsinki Commission held a hearing titled "Caucasus Discussions, Prospects". The event, held with the assistance of Congress member Michael Burgers and Helsinki Commission political advisor Michael Oxen, was attended by renowned experts from Washington, Caucasus, and Boston. Brookings İnstrument tədqiqatçısı Fiona Hell, Carnegie Beynəlxalq Sülh fonunun eksperti Tom Duval və Amerika xarici siyasət şurasının eksperti Wayne Mary Qafqazda dondurulmuş münaqişələrin həlli perspektivi və hərbi qarşıdurmanın yenidən alovlanması təhlükəsini müzakirə etdilər. Fiona Hell Qafqazda cari ara münaqişələri ərazi bütövlüyü və özmüqəddəratını müəyyən etmə prinsipləri arasında çəkişməkmi dəyərləndirdi. 2008-ci ilin avqustunda Rusiya-Gürcüstan müharibəsi regionda balans dəyişirdi. Rusiyanın qəfildən Cənobasetiya və Abxaziyanın müstəqilliklərini tanıması həm regionda, həm də beynəlxalq səviyyədə təlaş doğurdu. Qısa amma qanlı müharibə göstərdi ki, dondurulmuş sayıla müzakirələrin yenidən alovlanma şansları xifayət qədər yüksəkdir və xarici qüvvələrin bu müzakirəyə cəlb olunması situasiyanı büsbütün nəzarətdən çıxara bilər. Tom Dival Dağlıq Qarabağ kimi bir çox regional münaqişələrin hələ Sovet İttifaqı dövründə başladığını dinləməyışaçların nəzərinə çatırdı. Üç konflikt regionunun sakinləri heç vaxt müstəqil Azərbaycan və Gürcüstanda həyat görməyiblər. Onlar yalnız Sovet dövründəki respublikaları xatırlayırlar. Müasir nəsillərin bir-biri ilə təmasları yoxdur, deyə Dival bildirdi tərəflərin bir-birlərinə qarşı qəddarlıq törətdiklərini vurğulayan ekspertin sözlərinə görə bu müzakirələrdə mələk axtarmaq düzgün olmazdı. Ermənistan mübahisədə qalib çıxdığını israr edərək tutduğu ərazilərə iddialarından geri çəkilmək istəmir. O biri tərəfdən neft sərvətini axılandıran Azərbaycan iqtisadi potensialını əsas gətirərək status-quo-nu öz xeyrinə dəyişdirəcəyini ümid edir. Ən pisisi odur ki, sülh danışıqları prosesi qapalı gedir və danışıqların predmetləri ictimaiyyətdən gizlədilir. Liderlər konfliktin həllindən daha çox öz siyasi mövqelərinin qorunmasından maraqlıdırlar. Belə bir dinamika Azərbaycan və Ermənistan cəmiyyətlərinin sülhə hazırlanmasının qarşısını alır. Bu yüzdən də ATMinq qrupunun həmsədər dövlətləri aidin etməlidirlər ki, müharibə variantı hər iki tərəfə bahabaş oturacaq. Minsk, actors, France, Minsk prosesi öz özlüyündə qəsul deyil. Bu arada global aktyorlar Fransa, Rusya və baş təmsil olunur. Amma Minsk qrupu 1990-cı illərdə malik olduğu avtoritetə sahib deyil. Həmin vaxt münaqişə tərəfləri zəif idilər. Zərnincə format dəyişdirmək yayındırıcı olardı. Əsas məzmundur. Devalın sözlərinə görə vasitəçilərin funksiyası tərəfləri ortaq məxrəcə gətirməkdir. Sonda isə həll yolunu yalnız Azərbaycan və Ermənistan qarşılıqlı güzəş yolu ilə müəyyən edə bilərlər. Bu yaxınlarda Dağlıq Qarabağdan qayıtmış Wayne Mary hərbi təhlillər müşahidə olunan çıxışında müharibənin başlanmasına dair həyəcan təbliğ etdi. Dağlıq Qarabağ dünyanın ən hərbiləşmiş regionlarından biri adlandıran Mary, minerala ötülmüş bu ərazidə çox sayda tank, zirehli maşın və artilleriya qulluqlarının cəmləşdiyini söylədi. Mən Ağdamda cəphə xəttindəki süngərdə idim. Azərbaycan qüvvələrindən 200 metr aralıda Merrin sözlərinə görə, hər iki tərəfdə müharibənin lavidlüyünə dair qənaət formalaşıb və tərəflər bir-birinin imkanlarını yanlış dəyərləndirərək hərbi vasitə ilə problemi həll edəcəklərinə ümid bəsləyirlər. Yüksək rütbəli kəşfiyyat və hərbi rəsmilərlə təmasda olduğunu vurğulayan Merry, Amerikanın siyasət dairələrində də Dağlıq Qarabağ münaqişəsinin ağlanacağına dair narahatlıq olduğuna diqqət çəkdi. Yeni müharibə 1991-94-cü il müharibəsinə bənzəməyəcək. O müharibə piyada əsgərlər arasında toquşmalardan ibarət idi. Arasır artilleriya və zirehli texnikadan istifadə olunurdu. O vaxtdan bəri Dağlıq Qarabağ əsl qalığa çevrilib. Həm təbii topoqrafiya baxımından, həm də eşelon müdafiə sistemi baxımından. Qarabağ uğrunda yeni müharibə əslində mühasirə olacaq. Meyrin sənədinə görə vəziyyəti ağarddıran başlıca faktorlardan biri Rusiyanın Ermənistana, Türkiyənin isə Azərbaycanə qahmar çıxmasıdır ki, bu da məhdud münaqişəni regional müharibəyə çevirə bilər. Vaşinqtondan Əsgər Məhsuboğlu Amerikanın səsi